Salamlar. Bugün sizinle göy pomidorun tam da mövsümünde qışlıq göy pomidor salatı hazırlayırıq. Əvvəlcə istifadə edəcəyimiz bütün tərəvəzləri tərtəmiz yuyuruq. Sonra sularını süzdürüb, ardınca istədiyimiz formada və ölçüdə doğrayıb ləyənə yığırıq. Göy pomidorla yanaşı, qırmızı şirin və yaşıl şirin balqar biberləri, bir ədəd uzun istiyor, acı istiyor, sarımsaq və göyərtilərdən cəfəri və şiritdən istifadə edirik. Bilirəm ki, xanımlar bu salatı hərə öz ailəsinin, özünün damaq dadına uyğun müxtəlif cürə hazırlayırlar. Əgər siz zəhmət deyilsə, şəhərlərdə öz sınanmış resiplərinizi bizimlə bölüşsəniz, çox sevinərik. Həm izləyicilər üçün, həm də bizim üçün çox maraqlı olar. Məsələn, biz bu salata tam göy pomidorlarla yanaşı, biraz qızarmış pomidorlar da qatırıq. Onda daha ləzzətli olur salat. Dəyərli izləyicilər, bu aralar sizdən çox gözəl şərhlər alırıq. Çünki hal-hazırdakı qış hazırlıqlarının vaxtıdır. Kanalımızda da bir-birindən maraqlı, sınanmış, çox ləzzətli, heç yerdə olmayan, özümüzə məxsus çox gözəl qış hazırlıqları var. Hazırlayırsınız, ailənizin yanında üzünüz ağ olur. Çox sevinirsiniz, bizə yazırsınız. Çox sağ olun ki, nəticəni bizimlə bölüşürsünüz. Yazan əlləriniz var olsun. Dəstəyinizə görə çox sağ olun. Amma çox xahiş edirəm, yeni yüklədiyimiz videolara da biganə qalmayın. Çünki baxış az olanda, bəyənmə az olanda həvəsdən düşürük. Bizi motivə edin, videolarımızı bəyənin, şərh yazın. Xüsusən də videolar yeni yüklənəndə onlara yazılan şərhlər, bəyənmə, videoların paylaşılması bizə böyük dəstəkdir. Video daha çox görünür YouTube-da, daha çox izlənir. Ona görə də bunu bizdən əsirgəməyin. Göyərtiləri bir qədər iri şəkildə doğrayırıq. Siz bura kərəviz və reyhan da əlavə edə bilərsiniz. Tərəvəzlərin dəqiq miqdarını video açıqlama hissəsində reseptdə qeyd edəcəm. Göyərtisini də əlavə etdikdən sonra bu qədər tərəvəzə 2 dolu xörək qaşığı duz. Biz pendir və turşular üçün olan duzdan istifadə edirik. Tapmasanız siz adi xörək duzundan da əlavə edə bilərsiniz. 1 xörək qaşığı şəkər tozu, yarım çay qaşığı limon duzu, 200 ml stəkandan yarım stəkan üzüm sirkəsi əlavə edirik. Alma sirkəsi ilə də əvəz edə bilərsiniz. Sonra salatı yaxşı qarışdırıb, üzərinə bir ağırlıq qoyuruq. Və bu şəkildə 3-4 saat gözlədirik ki, tərəvəzlər suyunu buraxsın. Salat su salıb hazırdır. İndi onu yub sezə etdiyimiz bankalara yığırıq. Ardınca tərəvəzlərin ləyəndə qalan suyunu da bankalara doldururuq. Mən bu hissəni sona qədər kəsmədən göstərirəm. Özünüz görəsiniz ki, tərəvəzlərin suyu kifayət qədərdir və bankaların hamısını tam doldurur. Qapaqlarını da təmiz yub, üzərinə qaynar su alıb bu şəkildə servizə etmişik. Bankaların qapaqlarını qoyuruq, geniş bir qazan götürüb, içərisində ilıq su alırıq. Suyu ilıq götürürük ki, tez qaynara düşsün. Qaynar götürsək, bankalar soyuqdur, çartlama ola bilər, ona görə ilıq götürürük. Qazanın dibinə dəsmal salıb, bankaları qazana yerləşdiririk və gözləyirik ki, qazandakı su qaynara düşsün. Suyun qaynara düşdüyünü gördüyümüz anda qazı biraz azaldırıq, zəif qaynadaraq sağda baxırıq. Su qaynara düşəndən sonra qazı azaldıb, sağda baxırıq. Bir 35-40 dəqiqə bankaları tamamında qaynadı. Sudan götürüb, qapaqlarını möhkəm bağlayıb, tək çevirib qoyuruq. Və üzərinə isti bir acıal atırıq. Bu şəkildə səhərə qədər qalır. Səhər qış hazırlıqlarımızı hələ qoyuruqsa, bankaları da oraya yerləşdiririk. Çox ləzzətli salatdır. Hazırlayanlar dadını, ləzzətini bilirlər. İnşallah hazırlamayanlar da ürəkləri istəsə bu reseplə hazırlayıb dadını, ləzzətini görə bilərsiniz.
Bu kadar. Videonu beğendiyseniz like etmek yadınızdan çıkmasın. Unutmayın ki sizin like'larınız, share'leriniz kanalımıza destektir. Sürələriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.